Korona'da, korona virüsü nəzərdə tutulur. Azərbaycanda daha tez yayılan şey nədir? Nədir? WhatsApp səsləri. O hansı reklamdır ki, keçməyə əlimiz gəlmir? Hi guys, we have a gift for you. Kənan MM'in ən böyük arzusu nədir? Nədir? Kino çəkmək. Azərbaycanda ilk dəfə insest münasibətə həsr olunmuş mahnı hansıdır? Hansıdır? Əmim qızı bizə gəl. Futbolu qutarandan sonra ambulansda işləyən futbolçu. Nani, nani. İstedadsız müğənnilər öləndə hara gedir? Hara gedir? Dünya TV-yə. Diplomatik görüşdə uğursuz olan Uzun Həsən hansı mahnını oxumuşdur? Hansı mahnı? Anama deyim. Seksan. Fırsliyə şapalaq qoyur. Fırsli söz nə deyir? Madam! Johnny Sins işə necə başlayıb? Necə başlayıb? Ustasının əlinə bax. Göstərib verməyənlər kimlərdir? Kimlər? Maroc dondurması satanlar. Başqa bir İsmail haqqında oxunan mahnı. Başqa bir isini sevə bilməzsə. Köpək balığının badalaq üçün oxuduğu mahnı. Təsəvvür edirsən köpək balığını. Senin kokun Çoroğlu, niyə bir günə 3 qoyun yeyirdin? Niyə? Çünki çəlini belə də toyuq saxlamadılar. Paxlava bişirən sex niyə bağlanıb? Niyə bağlanıb? Çünki ona heç kim qoz qoymur. Əhmətlidə dünyasını dəyişən super qəhrəman hansıdır? Aquaman. Noxu deyən alpinist neyniyib? Eri. Zirvədə buraxıb. Johnny Sins'dən qorxmayan Azərbaycanlı meyxanatçı kimdir? Kim? Rəhman Basılmaz. Mia Xalifanın müdürü 10 maaşını necə verir? Necə? Alnının tər qurumadır. Hər gün Sumqayıta gedib gələn adamın nəyi olmur? Nəyi? Yaşayış. Bir armud, o birisi armudu əzdəndə nə deyir? Nə deyir? Sənin düşəsini deyir. Gözəl qızları niyə yoldan çıxarmaq lazımdır? Niyə? Maşın vurmasın. Məcnun öləndə Leyliyə nə deyib son nəfəsində? Nə deyib? Birinci Leyli ölür. Niyə xəlifə, niyə iki dənə banan alır? Niyə? Birini yemək üçün. Bir süfrədə fındıq fistəşkəyə baxıb nə deyir? Nə deyir? Nə yaxdı qarə para baxdı. Fotoqrafa pul verməmək üçün toy yiyəsi neynəməzdi? Neynəməzdi? Toy möhkəm yazdı. Türkiyəlilər oktyabrın əvvəlinə nə deyir? Nə deyir? Ekimin başı. Yaxınlarımdan çox onlar məni qabağa getməyə məcbur elədi. Və nə olursa olsun bəyanmağı qoymadı. Onlar kimdir? Kimdir? Bakı nəqliyyat agenti. Johnny Sins ailəvi dostu olan aktrisa ilə filmə çəkiləndə ona nə deyir? Nə deyir? Slujba, slujba, drujba, drujba.